Aldığı pulu da, bu evin pulunu da verdim mala. Nəsə iş qurdu Bakıda, elə köçdü, dəyər dəyməzinə satdı bu evi. Tikili satma, o makrelər ev tikib satır, elə ev deyil ki, ay tikilə sata. Dəyərli evdir, bu evin hamı xoş gəlir, proyekti gözəldir deyil. Qəşəngdir. Siqaret yox, çəkmirəm. Heç nə eləmirəm uşaqlar. Nə siqaret, heç nə eləmirəm. Araq belə içmərəm, pivə belə içmərəm. Ev canlıyam, toyuqlarımı saxlayıram, baxın düşqalarım yekərib, ördəklərim sürüyünəndir. Çolpalarım, deyir, kəsə yığıram haldenikə. Yol təmizləyirəm, yığıram, yeyirəm. Ona görə mənə həqiqətən bir arvad lazımdır, qoçaq, kənd arvadı, şəhər qızı istəmirəm. Mənə baxsın, mən də ona baxacam. Xoşbəxt olaq da, dalaşmayaq, xoşbəxt olaq. Bir-birimizi başa düşək. Mən ona tutaq ki, çağırım, dur daha nə, o desin, hay can. O da məni çağırsın ki, bax, bəy, deyim, hay can, aşkım. Bax, belə bir arvad istəyirəm. O mənim nazımla oynasın, mən də onunkunla oynayım. Yox, hazırım, tapıram. Anası da mənə analıq eləsin. Qardaşı olmasın ama. İstəmirəm qızın qardaşı olsun. Döyər səni. Mən heç kim döyə bilməz. Belə olsa da problem deyil olsun. Mənim nəyimi döyəcək ki? Yəni, bura qədər zəifəm mən, bura qədər güclüsəm. Məndəki bədənə gövdəyə baxın siz. Mən döymək olar. Nə olsun piydi? Piy olanda nə olur? Sən kişisən. Allah haqqı kişiyəm. Görmüşsən, oturmuşam burada. Saçıma başıma kişi kimi hərəkət, kişi kimi paltar var. Arvadam yoxsa? Deyirsən kişisən. Nəyəm be? Hə, həvəsimin alçası da. Dolu üstü. Hər şey baboşalı bəlkə, baboş bacarıqlıdır. Bəyənməyənlər o, burada gəlmə alağı eləyən paxıl insanlardır. Bacarıqlı şeydir baboş. Qoçaqdır, bir toyuqca saxlayır. Elbisa satdı, bu gün səhər-səhər yeşiyim, qaşımışam, malanı almışam əlimə, poxla, boğazın içində elə bir nəsə qalır. Dedim ona dərman alım. Qəşəng fələdi, cavan fələdi, bir, iki. Pəri, Pər Bakıda. Sən də niyə şəkil çəkdirsinlər? Niyə çəkdirmirlər ki, gözəl göyçək oğlanam, ağıllı başlı. Niyə çəkdirməsinlər ki, hə, gedəcəyik restorana. Qoy görüm, Bərdədə ailəvi restoran hansıdır? Veneraya gedərik də. Mən nə geyinim, bu koftayla getməyəcəm Veneraya. Görüm nə geyinim, bir qəşəng başqa geyinim. Danışacağım uşaqlar Venerada, nə sual alınmayacaq? Niyə alınmayacaq ki? Ortası nazikdir. Ortası böyüdür ama Türkandakı kimi yox. Bizə də çatan deyil ki, şəkil çəkdirməyib, qardaşım, atam görər. Bəyəxsə, mən Bakıya gələndə necə saçımı da qırdım. Saçımı da Gəncəyə gedirəm, püslüyüm. Gedim Gəncədə qırdım, gəlim. Gəncəllər, gəlirəm. Hara? Baku. Yo, yo. Gəncəllər, gəlirəm. Hara? Tu Gəncə. Yəni, tu Gəncəyə ingilis dilində. Tüpürmürəm, ey uşaqlar, birdən nə bilərsən tüpürürəm. Yəni, tu Gəncə, yəni Gəncəyə gəlirəm. Sən canı bu qırmızı koftanı dayış. Niyə qaqa yaraşır da, lan? Nə vaxt? Səhərə ya bu üstünə gəlm saçımı qırtdırım, kotimi qırtdırım, sonra Şamil, mən evlənməm, ey qaqa. Bantik nədir? Sevdiyim mənə baxır. Atırsan atsa bir kişi hədiyyə satır. Görsən ki, bratın evlənir, brat evlənir. Demək ki, bantik nədir başında? İndi danışacaq da. O telefon evi, sən Allah yazma, sən Allah yazma. Yığacaqlar qızları. O deyəcək ailə qurmaq istəyirəm, bu deyəcək ailə qurmaq istəyirəm. Manken var idi hələ Gəncədən. O da yığmış ki, ailə qurmaq istəyirəm səndən. Baboş əl çəkmə qızdan. Toy açan da qoy görür, qız nə şey desin də. Uşaqlar, restoranın xərci nə qədər eləyir ki, bir tutaq ki, 100 nəfər çağırdım. 100 Alo. Bəli. Salam. Salam. Necəsiz? Çox sağ ol. Yəni, yaxşı olasınız. İnanırsınız, mən bütün günü sizə baxıram, sizi çox istəyirəm. Tək üzümü güldürən sizsiz. Nə vaxt yolum o tərəflərə düşsə, Gəncəyə getsəm, gələcəm, səni görəcəm inşallah. Mən Gəncədə olmuram, ha? Yox, Gəncəyə gedəndə oradan sizə dəyib gedəcəm. Hə, mənə dəyib gedəsən? Dəyib gedəcəm. İnanırsınız, indi gedəsi yerim var. Gördüm siz canlıdasınız, getmədim valla. Mənə baxdınız. Haralısınız? Mən Bakıda. Sizi çox istəyirəm. Mən də Bərdədən. Hə, bilirəm can, mən neçə ildir sizi istəyirəm. Çox istəyirəm. Ali təhsilliyəm. Bilirəm, can, bilirəm. Bütün günü sizə baxıram. Bütün günü. Hündüşkalarım var, toyuqlarım var, ördəyim var, belə. Özüm meyvə ağaclarım var, əriyim, Yox, mən ailəliyəm, sizə yığdım. Mən sənə demirəm, xanım, deyirəm, yəni mən demədim, hərə gəl. Mən olsa deyir, bir dənə xanımla tanış olmuşum. Hə, bilirəm. Hə, dünən gəldi, şəkil çəkdirdi, nömrəsini də aldım. Gördüm, baxırdım. Axşam dedim, atacam canlı, nə qədər gözlərsim, atmadım. Hə, xoruz kəsmişdim axşama. Gördüm, gördüm, yolurdum. Sonra ustalarla həyəti yudu. Gördüm. Özünə müğayət ol. Çox xoş oldu sənin səsini eşitmək. Sağ ol. Sağ ol, babaş, sağ ol. Türkiyədən mazet gəlir. Almira yazır, görə bu kimdir? Bunu satıram 300 manata, dişidir. Heç bir dəfə ana olmayıb, hələ qız uşağıdır. Hə, yəni kim istəsə əlaqə saxlaya bilər, satıram onu. Qurmuşam. Qanınız yansın, canınız yansın sizin gedin. Yeməyiniz qabağınıza gedin, yeyin də, lan. Qonşular səsim olsa köçübdür. Döşlərin yekər. Yaxşı olub, yaxşı olub, Samə. Allah ruzimi bir şəkildə yetirir. Bacarıqlıyam, saxlayıram, yeyirəm. Mənə ac qoymurlar, heç kimə möhtac qoymurlar. Başa düşdün qaqa? Nə gedən yumurtayır, orada da bit yox ya. Ay, qorxdum. O dalında, uşaqla deyir ha. Deyir dalında. Hara getdi az o? Qoy burada yumurtasına baxın. Deyə yumurtadır. Deyə yumurtadır. Aa, şirəli. Onsuz da axıra getirmişəm onu. Hara qaçdın? Tutma ona baxın. Hara qaçdın? Axıra da keçəsə də tuts olur. Ay, sən də gedin. Hint toyuğuma baxın, bunun da əti qəşəng aşqarası olur. Gözəl izləyicilərim, buynuzuma baxın. Bu da mənim hint toyuğumdur. Bunlardan tut görüm. Tut görüm ağıllı. Getdi. O yaz, toyuq gedir. Gəldim onu sizə göstərdim. Hara getdi azı toyuq? Bunu indi mən qoyacağam, bir də qaynasın bir buğum. Bir buğum qaynayacaq, qəşəng bir şəkildə soğan çayla qovurub yeyəcəm. Darvazanından çölünü də keçirəcəm. O şalvarımı çəkmə elimdən düşür. Qonşuya yox, az özüm kəsdim Allah. Mənim heç bir qonşuyla əlaqəm yoxdur. Özüm kəsdim. Ne bax, inkubator, mənə pay veriblər. Bunun belə ağzını açırsan, bax, yığıram alt üst, cücələrim hazırdır. Hamısı da ördək yumurtasıdır. Vallah buna bir kənd qızı lazımdır. Az deyirəm, kənd qızı əlbəttə ki lazımdır. Özümün əlimdən hər iş gəlmir, az, hər iş.